Size bir insan hakkında danışmak isteyerek. Onun çok maraklı hem de enişli yokuşlu bir hayat yolu var. Bu hayat yolunun yaşı ise 97'dir. Esrin hastanasına kadem koyan 97 yaşın 84 ilden çoku nefs sanayisinin inkişafına esir olur. Sadece inkişafına yok, hem de Respublika nefs sanayisinin temel taşını koyan sosyalist emek kahramanı Musa Xudakərim oğlu Bayramovun bir adı da var. Fədakar insan. Mən 901-ci ildə mən anadan olmuşam Kürtləri kəndində. Atamı, anamı ermənilər öldürəndən sonra yetim qalmışam. Qardaşımın öhdəsində mən böyümüşəm. Mən 916 ildə Ağdam şəhərinə gəlmişəm. Ağdam şəhərindən Elman bəyin qoyunun otarmaq üçün nökər olmuşam. 16-cı ildə bizim bir dənə kəft Abdurrahim Gülməmməd oğlu gəldi çıxdı Ağdama, məni də götürdü, gəldi Bakıya. Bakıya gələdilər, Balaxanı rayonunun Şibəyov mədənində mən orada yaşarım. Orada yaşayar, gündüzdə gedirdik Balaxanıya, əl çarxılan quyulardan növ çıxardırdıq. Hərəmizə bir abbası 6 şaha pol verirdilər. Mən 918-ci ildə xəzəyindən xaiş elədilər məni Şibəyov mədənində İşə qabıl etdilər. Orada mən başladım dartar çırılıq sistemində quyulardan növ çıxartmağa. Daha 1921-ci ilə qədər 24-cü ildən sonra bizi əsgərlikdən bıraxandan sonra mən yenə həmən qayıtdım. Balaxanı rayonunun 3-cü mədənində dartarçılıq sistemimi başa vurdum, axıra apardım, orada işlədim. 33-cü ildə akademiya açıldı. Məni həmən akademiyaya qəbul etdilər. Akademiyanı qutarandan sonra 37-ci ildə bizi çağırdılar Moskvaya. Moskvadan bizə təyinat verdilər. Mənə verdilər mədən müdürü 7-ci mədana Balaxanı rayonuna işlədim. Həmən 7-ci mədandan sonra
41-ci ildə məni göndərdilər 8-ci mədana, çünki o mədan dalda qalmışdı. Mən ora gələndən sonra bu mədan oldu ən birinci qabaqda gedən mədan. 1941-ci ildən Balaxanı rayonunun 6-cı mədənində mədən müdürü işləyirəm indiyə qədər. Bu insan, necə deyim sizə, bu antiki var da deyək, tarixi şeylər hamısını elə saxlayırız. Onda bloknotlar var. 1940-cı ildə yazdığı yazılar, neftin hesabatı, həmin bloknotları elə saxlayır. Bu bir. Hərdən bizə lazım olanda dərdimizə gəlir, yazılma bloknot, ya bir ağ kağız, ya ruska, belə şeylərdən elə şeylər çıxardı ki, yəni ki, o bloknot, ruska, onların bir 20-30 il tarixi vardı. Və yaxud, əvvəllər bu dərmək nasosları bizim Respublikadan əlavə Tula şəhərində gətirilirdi. O nasoslar çox keyfiyyətli nasoslardı, həddən artıq dəqiq düzəlilmiş nasoslardı. Bu istehsalda Azərbaycan onlar gəlmirdi, çünki özümüzü bıraxdığımız onlarda geri qalmırdı, çatırdı bol-boluna. Ancaq onun ambarında, ambar deyək də bir otağı vardı, elə şeylər vardı. Son illərə qədər nasoslarda qalmışdı onda. Onun bir 35-151 nömrəli quyu vardı, o vaxtlar sutkada 20 ton neft verirdi. O quyu üçün o nasosları saxlayırdı. O quyunun təmir arası işlənən müddəti olduqca çox idi. Özdə təmiz hasılatla işləyirdi, 20 ton neft verirdi. O quyusun anasosları saxlayırdı. Elə əzizliyirdi ki, elə bir gələn ki, onun üçün ən qiymətli bir əşyadır, ən qiymətli bir dövlətdir. 59-cu ildə mən orada işləyəndə buna 3-cü Leonor dedi, sosialist həmər və həmadə verildi. Həmən ili onu SSR Ali Səhvətində deputat seçdilər. Oğuzlar üçün çox böyük titullardır. Mən sizə bir epizod danışım. Demək, 1970-ci ildə bizim Bakıxanov qəsəbəsində sarayda görüş vardı. O vaxtı Heydər Əliyevçi SSR Ali Sovetinə deputatlığa namizəd bizim rayondan verilirdi. Və biz hər ikimiz fəxri paşaqla prezidium dedilər, fəxri prezidium oturmuşdu. Mən elə gəlirdi ki, bu kişi elə bir gələn ki, öz doğma oğlunu təklif edir ki, Musa Bayramovun 84 illik əmək fəaliyyətinin təkcə bir səhifəsi vərəqlənir. İkinci Dünya Müharibəsi dövründə, 5 il ərzində Musa Bayramovun rəhbərlik etdiyi mədəndən 1.497.000 ton neft çıxarılıb. Heydər Əliyev ən birinci mənim yaxın dostlarımdan biridir. Heydər Əliyev neçə dəfə məni qabıl edirdi. Orada da bizim qarşımızda duran məsələ plan məsələsi idi. Planı yaxşı-yaxşı işləmək, yerinə yetirmək, o barədən də yoldaş Əliyev, biz mədən müdürlərinə, cümlədən mənə zadanlı vermişdi ki, planı artıqlıqdan həyata keçirmək lazım. Bizim yaxşı işlədiyimizə görə Heydər Əliyev bizə Medallar bağışladı. Heydər Əliyev mənə maşını verdi. Volga maşını verdi. Mən
Heydar Əliyev, yaxşılığın heç vaxtı itirmənəm. Mənə şəhərdə ev verdi. Bu gün də Musa Bayramov mədən müdir işləyir. Nə yaşı, nə də nəvə nəticələrinin qayğıları Musa dayının sevimli işinə həvəsini zərrəcə azalda bilmir. Qolsuz köynək giyərdi. Buradan çıxardım mədəni gəzməyə bütün o nefis kənlərini. Hamısını belə gəzə-gəzə, yoxluya-yoxluya Nefidin toplanması, bəlkə itkisi var, nə, hamısının öz gözü ilə buradan bütün mədəndə 5 sahə vardı. O 5 sahənin 5-ini də gəzəcəkdi. Hansında bir dənə çatışmamazlıq görsün, onu gündüz saat 12-nin yarısında burada planrovka gedirdi. Planrovkada bunların hamısının kimin nə eybi var, kimin nə işlə məşğuldur, onun hamısını onlardan tələb edirdi. Özdə Musa kişinin Səmin çox ağır zəhmi vardı. Ondan hələm-hələm adamlar belə durub danışa bilməzdi ki, o elə tələbkar, işə qarşı elə tələbkardı ki, onun adı gələndə fəhləsi olsun, inşiniri olsun, elektriki olsun, təpəsi üstə cümurdu ki, iş işləmək lazımdır ki, Musa kişi dilə gəlməsin, əsəblənməsin. Onun ilə belə o da fəhlələrə yaxşı qayğı keçdik göstərdi. O vaxtlar o daşlı xaziyasla deyilər, torpaq götürmüşdü. Torpaq əkdirirdi orada, becərirdi orada özünün bir qadası, hamısı tərəvəz vaxtı gəlirdi bura, and olsun Allaha. Deməli, bu iki sahəyə, həm bu yeraltı təmirə, həm də yerüstü təmirə işçi çox idi o vaxtı. Hamı gələcəkdi kələmindən tutmuş tərəvəz, pomidorundan, badımcandan, qarpız yemiş. O şeylər yox idi ki, qarqudalı, hamısı sumka-sumka çəkib aparırdı evə. Heç olmasa həftədə bir dəfə, iki dəfə o daçı xaziyyəsindən fəhlə belə dolanırdı. Bunu heç vaxtı fəhlə inkar eləmir. O köhnələrdən qalanlar var, deyir, o vaxtı baxmayarıq ki, maaş azıdır, ya müharibə vaxtı idi, ya çörək qıdlığıdır. Amma Musa kişi bizi qoymayıb çoruq çəkək. Musa kişi həmişə bizim belə təmin eləyibdir. Biz də işləmişik, onun planını doldurmuşuq. Mən bu mədənə girəndə 850 ton su tutu planıdır. O vaxtlar 850 tonu da ödəyirdi Bayramov. Bax, bu çənlərdir, bu drana bu çənlərdir, bu çənlərdir, o 5-ci sahədə olan çənlərdir, o Paşarlıdan, Bənə Muxtarlıdan olan çənlərdir. And olsun Allah, hamısı zapas nevididir. Zapas nevididir. Onunla belə Musa kişinin hələ yığdığı burada abarudvunu, strumentlər, hamısı hələ indiyə kimi işlənib. İndi kökü gətirmək üzrədir, ha. Orada bir skilat var, o skilat hamısı doluydu onun zapas strumentlə, pazdem yeraltı təmirə aid, yəni ki, mədənə aid. Hamısından istifadə eləmiş, işləmişik. Bu kişi Allah buna can sağlığı versin. Sonra gəncləri oxutmağa çox, çox həvəskarıdır. Gənclərin elə vaxt təyin eləyirdi ki, onların dərsinə meşət olmasın, iş meşət olmasın. Gedirdilər, dərslərini də oxurdular ki, gələcəkdə desinlər ki, məsəl, işləyə-işləyə mədəndə injiner adı alıb, mühəndis adı alıb, o birini alıb, bu birini alıb, gənclərə çox böyük qiymət verir. Əlli ildən artıqdır ki, Musa dayı bu mədənə başçılıq eləyir. 84-cü ildə mən bu mədənə usta köməkçisi vəzifəsi ilə gəlmişəm. Sonra 85-ci ildə mühəndis vəzifəsinə keçirilib və Musa dayı ilə çiyin-çiyinə işləməyə başlamışam. Musa dayı gündəlik bizi ilə ünsiyyətdə olub, neft haqqında olan bütün məlumatları, quyuların işlək rejimi haqqında olan məlumatları bizə məsləhət bilib, hansı quyularda hansı işləri aparmaq lazımdırsa, o öz tövsiyələrini bizə verib. Həqiqətən də bu, Musa dayının verdiyi tövsiyələri bir quyuların üzərində didiyə əməliyyatları aparmışıq və həmin əməliyyatlar da
öz müsbət nəticəsini verib. Ayıp bizim reyona ki geldi yüz illiğinde. Bu mahnın onda Zeynep okudu. Musa dayı, Musa dayı. Oğlanların yaşa çatı. Burukları başa koşta. Musa dayı, Musa dayı. Hər gün mədənin bütün buruqları ilə maraqlanır. Nefçilərlə görüşür Musa dayı. İnansaq da, inanmasaq da, bizim müasirimizdir Musa dayı. Sağ ol, çox sağ ol Musa dayı.